Abşeronda binadan yıxılaraq ölən oğlanla bağlı yeni faktlar məlum olub. Kanal Azlent Aza istinadən bildirir ki, hadisə Masazır qəsəbəsində yerləşən qəsr yaşayış kompleksində qeydə alınıb. 1998-ci il təvəllüdlü əqeyri-rəsmi münasibətlərdə olduğu qadınla görüşmək üçün onun evinə gedib. Onlar evdə görüşən zaman qadının həyat yoldaşı zəng edib. Qadın telefona cavab vermədiyindən kişi qardaşını həmin ünvana göndərib. Qayınının evə gəldiyini görən qadın oğlandan tez evi tərk etməsini istəyib. Çarəsiz qalan gənc oğlan lüt eyvana çıxaraq 13-cü mərtəbədən özünü atıb. Hadisə yerində ölən şəxsin paltarları da tapılıb. Dekabrın 29-u saat 21 radələrində paytaxtın Sabunçu rayonu, Maştağa qəsəbəsi ərazisində 1970-ci il təvəllüdlü Elxan Ələskərov və 1977-ci il təvəllüdlü Mahidə Əsədovanın birgə yaşadıqları evdə ölmələri barədə rayon prokurorluğuna məlumat daxil olub. Mətbuat az xəbər verir ki, Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin birgə məlumatında bildirilir ki, dərhal prokurorluq və polis əməkdaşları tərəfindən ekspert kriminalistin iştirakı ilə hadisə yerinə və meyitlərə baxış keçirilib, digər zəruri hərəkətlər aparılıb. İlkin araşdırma nəticəsində Elxan Ələskərovun şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı kəsicidici alətlə arvadı Mahidə Əsədovaya xəsarətlər yetirərək qəsdən öldürməsinə, daha sonra həmin alətlə özünə xəsarət yetirərək intihar etməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Sabunçu rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1 və 125-ci maddələri ilə cinayət işi başlanıb. Hazırda cinayət işi üzrə Azərbaycan Tibb Universitetində çalışan professor müəllim, tədris köməkçi, mühəndis texniki heyətin və inzibati sərfat işçilərinin vəzifə maaşları 2023-cü il yanvarın 1-dən orta hesabla 20%, onlara verilən əlavə əmək haqqı isə 10% artırılacaq. Ali məktəbdən oxu 24 kama bildirilib ki, bu barədə ATU-nun Böyük Elmi Şurasının iclasında qərar qəbul olunub. Rektor Profesör Gəray Gərəybəyli bu artımın son illərdə universitetimizə qəbul edilən xarici vətəndaşların sayının çoxalması sayəsində mümkün olduğunu deyib. Azərbaycanda əmək fəaliyyətinə cəlb edilən əcnəbilərə iş icazəsinin verilməsinə və müddətinin uzadılmasına görə yeni rüsumlar müəyyənləşib. Bu, Prezident İlham Əliyevin dövlət rüsumu haqqında qanuna dəyişikliyi təsdiqləməsi ilə mümkün olub. Dəyişikliklə Azərbaycanda haqqı ödənilən əmək fəaliyyəti ilə məşğul olmaq üçün əcnəbilərə və vətəndaşlığı olmayan şəxslərə iş icazəsinin verilməsinə və müddətinin uzadılmasına görə aşağıdakı rüsumlar alınacaq. 10 iş günü müddətində verildikdə və ya müddəti uzadıldıqda 1 il 6 ayədək 1600 manat, 2 ilədək 1800 manat, 15 iş günü müddətində verildikdə və ya müddəti uzadıldıqda 1 il 6 ayədək 1400 manat, 20 iş günü müddətində verildikdə və ya müddəti uzadıldıqda 1 il 6 ayədək 1200 manat, 2 ilədək 1400 manat məbləğində dövlət rüsumu alınacaq. Qanun 2023-cü il yanvarın 1-dən qüvvəyə minir. 2023-cü ildə regionda və qlobal olaraq epidemioloji vəziyyətin yumşalması Azərbaycanda da quru sərhədlərin açılmasını xeyli tezləşdirə bilər. Avropa Birliyi Kommusavat Komissinadən xəbər verir ki, bunu Milli Məclisin deputatı Vüqar Bayramov Azərbaycanda quru sərhədlərin nə zaman açılması ilə bağlı suala cavab verərkən deyib. Onun sözlərinə görə Çinin ölkəyə gələnlər ilə bağlı karantin qaydalarının yanvarın 8-dən itibarən ləğvi qərarından sonra digər dövlətlərdə də quru sərhədlərin açılması məsələsi gündəmə gəlib, 2023-cü ildə dünyada yoluxma sayının azalması gözlənildiyindən bu, qlobal ticarətə də təsirsiz ötüşməyəcək. Azərbaycanda quru sərhədlərin açılması eyni zamanda qonşu ölkələrdəki epidemioloji vəziyyətdən asılı olacaq. Çünki qonşu ölkələrdə yoluxma sayı quru sərhədlərin açılmasına təsir edən əsas faktordur. Nəzərə alsaq ki, yoluxma sayında azalmalar müşahidə olunsa da, son günlər xüsusən qonşu Rusiyada koronavirusa yoluxanların sayında artımlar var. Bu kontekstdən quru sərhədlərin açılması ilə bağlı qərar birbaşa, xüsusən də quru sərhədi olduğumuz ölkələrdə yoluxma sayından asılıdır. Deputat hesab edir ki, quru sərhədlərin açıq olması iqtisadi baxımdan məqsədə uyğundur. Çünki bu, turizmə təsir göstərən əsas faktorlardan biridir. Xüsusən nəzərə alsaq ki, Azərbaycana gələn turistlərin təxminən 70%-i Azərbaycanın quru sərhədi olan ölkələrdən gəlir. Bu, eyni zamanda Azərbaycan vətəndaşları üçün daha asan qonşu ölkələrə səfər imkanları baxımdan da vacibdir. Ona görə quru sərhədlərin açılması iqtisadi baxımdan da əhəmiyyətlidir. Amma iqtisadi məsələ olmaqla yanaşı, təbii ki, qonşu ölkələrdə olan yoluxma sayı və epidemioloji vəziyyətin dəyişməsi bu məsələdə qərarın verilməsində əsas faktor olaraq qalmaqdadır.